Salam, hər vaxtınız xeyr. Gözəl pastili izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisin qarşınızdayım. Gərək məni bir belə səsim bir tər çıxır. Kəkildi ilə bir danışıram. Əzrəzər, inşallah bu həftənin axırında dişlərim hazır olmalıdır. Yəqin ki, bu da boş şeydir. Ta ki, xalqımız sağ olsun. Artıq bir-iki saatdan sonra sübh namazıdır. Ayın üçü. Cəmi namaz qılanların, oruç tutanların, Allah Taala namazlarını ve oruçlarını qəbul eləsin. Mən, əzrəzə, bu günləri ayın, dünən, hamı gördü ki, bu idman və nazir var ya, Azad Rəhmov dinədi. İndi haqq dünyasındadır, mən onu dalıca pisdən aşmaq istəmirəm. Baxmayaraq ki, dünyasını dəyişib. Biz görmüşük kimsə dünyadan keçəndə hamdilə Allah rəhmət eləsin, gözəl insan idi. Necə bizim Rövşən Cavadovumuz, Allah qəlbinə rəhmət eləsin. Elə əsl milli qəhrəmanımız, Polad Həşimovumuz, mübarizimiz və ikinci Qarabağ döyüşündə döyüşən şəhidlərimiz, cəmi dünyadan keçənlərimiz, Allah hamısını torpağınla doldursun. Gəni-gəni rəhmət eləsin. Görən bu Azad Rəhimov gedəndən sonra bu komentlərə baxardım, deyərdim ki, bəlkə bir 80% hamı təqqillər, söhüşlər belə o dünyaya köçməkdənsə köçmək daha yaxşı idi. Hə, əzləyəcələr. İndi o haqq dünyasındadır, indi ondan orada sorğu-sual çəkirlər öz qəmikən. Mən üzümü tuturam bu günləri vilayət eyvazıram. Vilayət eyvazıram. Mənə bir-iki şəkillər gəldi əlimə düşdü. Biri üzrü düşəndə, bir 10 nəfər, 15 nəfər yıxışanda hamısını tutub aparıb rayət edirlərdirsə, stroyla düzülsə və başlayırsa bir-bir çəkməyə və iştirak eləməyə. Xeyir iş olanda gəlib obşi hamısını aparırsınız, döyürsünüz, basırsınız maşınlara, gün verib işığı vermişsiniz. Görən mənim danışığımın bir mənası var. Görən bu ancaq bu pandemiyanın qanunları bu bizim kasıb xalqa mı aid idi? Nə üzrünü üzr kimi yola verə bildi, nə xeyrini xeyir kimi eləyə bilir. Ancaq sizlərə hər şey olar. Ramiz Mehdiyev kimi şərəfsiz nəvəsə toylədi olar. Naxçıvan xanı Vasif Talıbov nəvəsini sünnət toyu elədi olar. Ona olar, buna olar. Amma kəsibə nə olar? Rəyəddilərin içində stroyla düzmək. Deyərsən ki, mənə fark göstərdi. Azad Rəhəmovun da oğlu çıxdı, dedi ki, heç kim gəlməsin və heç kim gəlmədi. Gəl, bax, deyirsən, göstərim də, zülat evazıq. Çünki elə şeyə çan baxırsan. İndi Allah şükürün yerini sən zəbd eləmişsən. Birdən deyərsən, Maksud Mahmudov yalan danışır, yox. Göstərdiysən, qoy göstərir də, burada nə var ki? İndi temboli kompüter dövridir, 2 dəqiqə kim istəsən çıx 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 şəkilini çəkib qoyular qabağa. Burada heç bir problem yox. Hə, bir dənə diqqətlə baxın, əzlə. İkinci fəxri xiyabına dönən maşının kolonasına, baxın diqqətlə. Görün nə qədər, həm indi göstərəcəm sizə, baba, böyrədən Mercedeslərə baxın, kolona gör hara gedir, bu bir. Birdən deyərsən ki, yox, yalandır, bəlkə sənin üçün yalandır, kolona var, qəbir sandığa girir, maşının kolonasına var, bu iki, qoy bəxşli bir yaxşı göstərimi, ayılar deyə lazım, mənimki də elə bir sənlə deyər. Bax, kolonya var, maşınlar dönürlər. Bəlkə yalandı bu. Hə? Belə çıxır ki, bu qayda qanun, ikinci kəlimdən, sırf məxsusdur, yazıq bizim kasıb xalqa. Ancaq belə təmtərahlı yaslar olanda, belə təmtərahlı xeyir işlər olanda göz yumursunuz. Yox. Tutaydın da gəlib Vasif Talıbov
evindəkiləri toylet, sünnet toylet deyir nəvəsini. Yığırdı da bir 10 nəfəri polis bölməsinə. Hə, bir hati yavası. Gecəyikən sən yox elətdirər Vasif Talıbı bu işləri. Ramiz Mehdiyevin aparaydı da Siyaduduş Noruzov polis bölməsinin arvadı Milli Məclisin padvalında Noyə tuvaletində oyundan çıxır. Aparaydı, yığırdı da düzəydi da. Yoxsa iki dəqiqədən bir o Rəşad Daxılı var. Bədbəxt də olur, bədbəxt. Getdi o, səhv eləmirəmsə, Vüqarın yasına apardı düz-düz onu ora. Bu yaxınlarda yenə bir xeyir işləyə vurdum, yenə aparıb düz-düz ora. Apar da vilayət, niyə aparmırsan? Hə? Çünki bir yerin çatmır. Gecəkən sənə gəlib dağda Ramiz Mehdiyev. Bax, söhbət budur. Keçək indi əsas məsələyə. Səhv eləmirəmsə, Azad Rəhimov ölməmişdən qabaq mod düşüb də bunların deyəsən çoxu musikant olur. Oxuma Azadı xoşlayırlar, çalıb oynamağı xoşlayırlar. Kəmaləddin çıxdı oğlunun toyunda oxudu. Elmar Məmmədiyarov Amerikada erməni gəlinin yanında oxudu. Cangir Coni, Azal Coni. Bir daha o deyəsən. Yox da Rus çoxudur, Rus çoxuyur. Telman qardaşımızın yubileyində, 50-liyində orada Twitch oynadı, oxudu. Ama sizlerde bir Azərbaycanlı kanı yoxdur, bir Azərbaycanlı mahnı oxuya bilmirsiniz. Haradan biləsiniz? Mayavuz Azərbaycanlı, halal Azərbaycanlı mayası ilə tutulub ki, indi durub Azərbaycan mahnısına bir özümüz. Bir dənə ara olsa deyəsən Heydər Əliyev idi. Bir dənə mahnı oxudu. Səhv eləmirəmsə, bir dənə mahnısı olub. O da harda nəzbərləmişdi, bir dənə oxuyub deyəsən o mahnını. Qalan hamımız ya Rusca, ya Ermənicə, ya İngilizcə. Azad Rəhimov onda ölməmişdən qabaq. Yibçan olub, vuran olub da orada. Kayfarik olub. Kayfovu da getdi. Bir dənə görüntüsü düşüb mənə. Karaoke oxuyur. Evində stol da bol. Yazıq kasıb. Kaş o stollardan size kismet olaydı. Kaş, ay Allah. Oxuduğu mahnıya bak. Mən bir dənə qoyum, balaca evini YouTube'a uyğun deyil, ama mahnı deyil. Qoyacağım, qulasın. İngiliz çoxuyu fırladı, sonra erməniz axırına görünürlər. Səsli vermirəm ki, bizim PasTV kanalına ziyan olmasın. Məndən uzaq çəkmiş, bəlkə də eyni deyə. İndi isə başqa şey göstərəcəm. Qoy, bəlkə bundan bir dənə. Yəni, Azərbaycan mahnısı yoxdur, İngiliz çoxu axırına da mən hayət söz deyir. Bax, sizlər bularsınız da. Yenə dalınca danışmıram, stolun üstündə qara ikra, qırmızı ikra, hər şey var. Neynədin getdin? Bu idman naziriydin, məndən gənclər idman naziriydin. Hansı idmansın? Yazıq güləşçilərimiz axırda çıxıb yalvarırlar, pulumuzu verin də, nə olar pulumuzu verin də. Neynədin, hə, Azad? Deyim, neynədin? Görürsən, belə olmuşuz siz. Bax, bunlar olmuşsunuz da siz. Yanında bir dənə saksafon çalan. Sən neynə deyirin? Qoy, buna deyim də. Burada nə var ki? Formula 1 verdin ancaq oğluğa Formula 1-i. Dövlətin pulunu sildi. Sən ancaq bunu elədin. Başqa heç eləmədin. Heç bir şey eləmədin. Heç nə ya? Yiyib taladın. Axırda da yenə sevinmirəm. 56 yaşında getdin. Amma mənə bir şəkil düşdü əlimə. Həmin adamdan. Bax. Azad Rəhimov, o sən bu da ölməmişdən qabaqki şəkilin. Bax. Bundan qorxmaq lazımdır İlahi Teyvazov. Bax, bundan qorxmaq lazımdır İlham Əliyev. Bax, bundan qorxmaq lazımdır Əlin Ağiyev. Allah Taala nə pula baxır. Allah Taala nə vara dövlətə baxır ki, rüşvətlə verəsən. Bantizma aparıb qoyasan. Elə şeylərə baxmır Allah Taala. Bax, bir daha göstərəm. O boyda top kimi adamla əsər əlamət. Bax, bu var. İndi özünüz də oturun. Özünüz də
papazlık oyun kamağıza ki o böyle milyonların sahibi, o böyle milyonların sahibi ne güne geldi düştü. Ne güne geldi düştü. Oldu 30-40 kilo. Gedende de ne yapardı özüyle? Ne yapardı? Gedende de bak bak bu maşının içinde dalında da kolonalar. Vessalam. Rəhmət də apara bilmədi. Çünki onun qazandığı pullar hamısı bu necə cavan idmançılarımız yalvarırdılar ya, pulumuzu verir də güləşlər vəbşi dil çıxardırdılar. Nə oldu? Nə oldu Azad Rəhəmov? Səhvləməmsə şey oyunu keçirilirdi. Hansı olimpiyaydı? Müsəlmanların ilk olimpiyası 15-ci ildir səhvləməmsə. 500 neçə min euro dostun Eldar Mahmudovla Afşaralı qızı avtobus üstündən keçdi. Amma o qalmaqalda sənin adın var idi. İndi o dünyada səndən spros eləyirlər. Bu insaba inşallah, inşallah bu oruçlu qayrı Ramiz Mehdiyevlə Eldar Mahmudov. Dallarınca da Ramiz Mehdiyev gələcəklər yanımıza. Amma yenə mən sevinmirəm. Yenə də axıdır, mənim ürəyim biraz belə də yumuşaqdır. Allah rəhmət eləsin. Nə yaxşılıq buraya atılacaq, pislik də buraya atılacaq. O dünyada da inkir-minkirlər deyəcəklər, buraya anglisən, ingiliscə oxuyurdun stolun qırağında. Sən Azərbaycanlısan, gül kimi Azərbaycanın Qarabağı var, Qarabağ şikəstəsi var, gül kimi Azərbaycan mahnıları, niyə birini oxumurdun? Xeyr ola sən, stolda bunu oxuyurdun. Bunları da qoyduq qırağa. Xeyr ola bu idmançıların, bu Azərbaycan xalqının pulunu qolundakı 200 min sahabdan gəl dünyama. İndi bir-bir çağıracaqlar, o sahabın o şey var, tiləsi, boltu bir yerə soxacaqlar. Bax, əsil o dünyaya rəhmət aparmaq. Polat Həşimovların, nə deyirəm, Allah Rövşən Cavadova qəni-qəni rəhmət eləsin, Rövşət Cavadovların, milli qəhrəmanımız, mübarizlərin, şəhidlərimizin, elm adamlarımızın, bu izləyicilərin doğrudan da dünyadan köçən, Allah qəni-qəni rəhmət eləsin dünyadan köçənlərinə. Bax, halal rəhmət onlara düşür. Amma getdin özünü soxdun ikinci fəxri xiyabana. Niyə? Sənin yerin oraydı ki, nə titulun var, nə bayrağı qaldırmışdın sən. Bəlkə güləşib bir dəfə dünya çempionu olmuşsan, bəlkə bir dəfə karatədə dünya çempionu. Neyin edin sən? Taladın, 5 il meydan, həm də meydan elə götürdün, meydanı bağladın, oğlun üçün rally pulu yıxdın. Bunları elədin də. Bugün, ikisindən bugünə hələ 24 saat olmayıb. Sorğu-sual başlayıb. O sorğu-suallardan 40 qazanda çıxa bilsən, onda deməli mənim danışdıqlarım hamısı yersizmiş. İlham Əliyev, Ağadda oğlan, gördüyün Azad Rəhəmovun xəstəlikdən qabaq məndən uzaq şəkili bir dənə qulaqları qalmışdı. Bax, ondan qoxmaq lazımdır. Cəmaatın alqışı, cəmaatın duası adamı yuxarı qaldırar, Azərbaycan adamdan uzaq eləyər. Xalqımızın qarqışı, çünki onlara o qədər zülüm verilib, xalqımızın tənəsi, xalqımızın nələti adamı qulaqları Azad Rəhimov kimi elə şəkil eləyər. Mən yenə sevinmirəm. Yenə Allah rəhmət eləsin eləyir. Bizdən deyərdim, bir şey uzaq olsun. Əzrəysən, biz saat yarımdan sonra bu başdan iftarımızı eləyib, orucunuzu tutursunuz. Allah Taala mənim bu izləyicilərimi, Allah Taala bütün Azərbaycan xalqının nə arzu niyyəti var, hamısını yerinə yetirsin, xətanı, balanı sizlərdən uzaq eləsin. Allah Taala evizdən ruzu bərəkət, Allah Taala evizdən həmcə uşaq səsi və şənni qismət eləsin. Azad Rəhimov kimlə bizlərdən özlərinə qismət, uzaq olsun. Sağ olun, gözəl pastel izləyicilərim.